Saatın yenilenen məlumatlarıyla STV Xəbərin 16 buraxılışını izləyirsiniz. Studiyada mən Lalə Məmmədova. Xoş gördük. Anonslar. Prezident İlham Əliyev Rumuniyanın energetika naziri Sebastian Ioan Burduşanı qəbul etdi. Qarabağda Ermənistanın 200-dən artıq müşahidə kamerası sıradan çıxarıldı. İşgəncə, fiziki zorakılıq və qeyri-insani rəftar. Xocalıda qalıqları tapılan daha bir nəfərin şəxsiyyəti müəyyənləşdi. Türkiyədə demokratiya qələbə çaldı. Bələdiyyə seçkilərinin ilkin nəticələri elan edildi. İsraildə Qəzza müharibəsinə görə etirazlar alovlanır. Təl-Əvivin ardınca Qüdsdə hökumət əleyhinə yürüş keçirildi. Bərdədə 8 otaqlı ev yandı. 5 yaşlı körpəni xilas etmək mümkün olmadı. Prezident İlham Əliyev bugün Rumıniyanın energetika naziri Sebastian Ioan Burduşanı qəbul edib. Görüşdə Azərbaycanla Rumıniya arasında strateji tərəfdaşlıq əlaqələrinin olduğu məmnunluqla vurğulanaraq bütün istiqamətlər üzrə əməkdaşlığın genişləndiyi bildirildi. Dövlətimizin başçısı ikitərəfli münasibətlərin fəal inkişaf mərhələsində olduğunu qeyd edərək, iki ölkə dövlət başçılarının eləcə də digər səviyyədə həyata keçirilən qarşılıqlı səfərlərin əlaqələrimizin genişlənməsi baxımından əhəmiyyətini vurğuladı. Prezident İlham Əliyev Bakıda keçirilən Azərbaycan Respublikası hökuməti və Rumıniya hökuməti arasında ticari, iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasının əməkdaşlığımızın gələcək perspektivlərinin müəyyənləşdirilməsi baxımından önəminə toxunaraq, bu iclasın gündəliyində enerji ilə yanaşı digər sahələrə aid məsələlərin də olduğunu məmnunluqla qeyd etdi. Dövlətimizin başçısı Azərbaycanda enerji sektorunda, xüsusilə indiki dövrdə yaşıl enerji sahəsində böyük layihələrin həyata keçirildiyini deyərək, ötən ay Bakıda keçirilən Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin ikinci iclaslarının önəmini vurğuladı. Sebastian Ioan Burduşa, İlham Əliyev və prezident seçkilərində qələbə və COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Qonaq dövlətimizin başçısının rəhbərliyi ilə həyata keçirilən işlərin və Bakının gözəlliyinin və inkişafının onlarda dərin təəssürat yaratdığını qeyd etdi. Azərbaycan prezidenti təbriklərə və xoş sözlərə görə minnətdarlığını bildirdi. Söhbət zamanı energetika sahəsində artıq xeyli irəliləyişin olduğu bildirilərək, Azərbaycandan təbii qazın və qara dəniz vasitəsilə yaşıl enerjinin Rumıniyaya ixrac edilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Qeyd olundu ki, LNG, yaşıl enerji və qaz təchizatı layihələrimiz üzrə müzakirələr davam edir və Azərbaycan diversifikasiya olunmuş şəkildə Rumıniyanın energetika bazarına daxil olmağı hədəfləyir. Söhbət zamanı iqtisadi-ticari əlaqələrimizin genişləndiyinə toxunularaq, ötən il ticarət dövriyyəmizin daha əvvəlki illə müqayisədə təqribən 30% artaraq 670 milyon Amerika Birləşmiş Ştatları dollarına çatdığı qeyd olundu. İnvestisiya sahəsində də əməkdaşlığımızın möhkəmləndiyi bildirildi. SOCAR-ın Rumıniyada çox aktiv fəaliyyətinə toxunularaq, onun bu ölkənin yanacaq bazarında kifayət qədər əhəmiyyətli yer tutduğu qeyd olundu. Görüşdə kənd təsərrüfatı, səhiyyə və təhsil sahələrində də əməkdaşlığımızın genişlənməsi məmnunluqla vurğulandı. Azərbaycan ordusu tərəfindən Qarabağ bölgəsində həyata keçirilən antiterror əməliyyatının ilkin mərhələsində Ermənistan silahlı qüvvələrinin izləmə müşahidə vasitələri legitim hərbi hədəf olaraq sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələrinə məxsus 200-dən artıq optik elektron və müşahidə kamerası bölmələrimizin və mülki sakinlərimizin hərəkətini izləmək, onlara qarşı müxtəlif xarakterli təxribat fəaliyyətləri həyata keçirmək məqsədi ilə qustar üsulla hazırlanaraq 480 kilometrədək təmas xətti boyunca 10-15 və 20-30 metr hündürlükdə quraşdırılmışdı. Qarabağ İqtisadi rayonunda kəşfiyyat vasitələrimiz tərəfindən müəyyən edilən Ermənistan silahlı qüvvələrinə məxsus optik elektron və müşahidə kameraları ordumuzun arsenalında olan yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarılıb.
Xocalıda aşkarlanan kütləvi məzarlıqda qalıqları tapılan daha bir nəfərin şəxsiyyəti müəyyənləşib. Baş prokurorluğun yaydığı məlumatda bildirilir ki, o Xankəndi sakini olub. Bununla da kütləvi məzarlıqda aşkarlanan insan qalıqlarından 10 nəfərin şəxsiyyəti artıq müəyyən olunub. Qeyd edək ki, işğaldan azad edilən Xocalı şəhərinin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında kütləvi məzarlıqda 4-ü az yaşlı olmaqla 18 nəfərə məxsus insan qalıqları aşkarlanıb. Onların müxtəlif üsullarla işgəncə, fiziki zorakılıq və qeyri-insani rəftara məruz qalmaları müəyyən edilib. İnsan qalıqları xüsusiyyətlərinə görə ən azı 25 il əvvəl basdırılıb. İstintak materiallarına əsasən müəyyən edilən şəxslərin hamısı 1992-ci il fevralın 26-sında Xocalıda itkin düşüb. Müasir dövrdə məhkəmə hüquq sistemindəki qanunvericiliyin təkmilləşdirilməsi uğurlu nəticələr verir. Hakimlərin təyinatı ilə bağlı islahatlar həyata keçirilir ki, bu da yeni yanaşma və tələblərin nəticəsidir. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iclasında hakimlərin təyinatı ilə bağlı 7 məsələ müzakirə olunub. Məhkəmə hüquq sistemində qanunvericiliyin təkmilləşdirilməsi yaxşı nəticələr verir. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iclasında bu barədə məlumat verildi. Ali Məhkəmə Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinə hakimlərin təyini, Bakı, Gəncə, Sumqayıt, Şəki, Şirvan Apellyasiya məhkəmələrinə hakimlərin təyin və vəzifədən azad edilməsi haqqında qanun layihəsi müzakirə olundu. Komitə sədri Milli Məclisin sədrinin birinci müavini Əli Hüseynli məhkəmə hüquq sistemindəki müasir tələblər və islahatlardan danışdı. Hal-hazırda Məhkəmə Hüquq Şurasının fəaliyyəti nəyin əsasındadır? Yeni qanunvericilik bazası əsasındadır. O qanunvericilik bazasının yaranmasını da səbəbin içində mən söylədim. 2019-cu il cənab prezidentin məlum fərmanı. İndi tələblər fərqlidir. İndi gedən sürət həm qanunvericilik sayəsində, həm şuranın yeni tərkibi və s. hesab edirəm ki, nəticələr verir və yaxın illərdə də biz onun daha müsbət nəticələrini görəcəyik. Bu ədalətli yanaşmadır ki, daha təcrübəlilərin yuxarı instansiya məhkəməsinə təyin olunması. Çünki bu hakimlər arasında həm də bir inam yaradır. İnsan çalışır və ümid edir ki, irəli gedəcək. Yeni təqdimata əsasən 32 hakim müxtəlif instansiyalara təyin ediləcək. Onlardan ikisi Ali Məhkəmənin hakimi vəzifəsinə namizəd göstərilib. 21 nəfərin isə instansiya məhkəməsindən apellyasiya məhkəməsinə təyinatı ilə bağlı namizədliyi irəli sürülüb. 6 nəfərin apellyasiya məhkəməsində vəzifədən azad edilərək instansiya məhkəmələrinə, 2 nəfərin isə apellyasiya məhkəməsindən digərinə dəyişdirilməsi ilə bağlı təqdimat verilib. Hakimlərin seçilməsi və sayı məsələsinə gəldikdə isə Avropa ölkələri sırasında Azərbaycan deməli orta hakimlərin orta sayı 20-dir. Yəni 100 min nəfərə əhalinin 100 min nəfərinə 22 hakim düşür. Bizdə isə bu rəqəm 5,19-dur. Ona görə də hakimlərin sayı ciddi şəkildə artırılmalıdır. Hakimlərin sayının artırılması əlbəttə ki, məhkəmə icraatının səmərəliyin artırılmasına gətirib çıxaracaqdır. Hakimlərin seçilməsi proseduru hardasa 2 ilə yaxın müddətə gəlib çıxmışdır. Hal-hazırda biz bunu 1 ilə endirməyə nail olmuşduq. Bildirildi ki, hakimlərin fəaliyyətinin hər tərəfli qiymətləndirilməsi vacibdir. Müzakirələrdən sonra qanun layihələri plenar iclasa tövsiyə olundu. Günay Bünyadzadə, Elçin Tağıyev, Röya Qarabağlı, AzTV Xəbər. Avstraliya İttifaqının qanunverici orqanı olan Federal Parlamentdə Avstraliya-Azərbaycan parlamentlərarası dostluq qrupu təsis edilib. Ölkəmizin Avstraliyadakı səfirliyinin təşəbbüsü və ardıcıl səyləri nəticəsində yaradılan qrup 9 senator və 14 kongresmendən ibarətdir. Dostluq qrupunun rəhbəri Federal Parlamentin seçim komitəsinin üzvü Hakim Leybaristlər Partiyasının nümayəndəsi Mike Freelander'dır. Milli Məclisdə yaradılmış Azərbaycan-Avstraliya parlamentlərarası əlaqələr üzrə işçi qrupunun tərəf müqabili olan Avstraliya-Azərbaycan parlament qrupu iki ölkə arasında siyasi, iqtisadi, mədəni sahələrdə əməkdaşlığın genişləndirilməsinə töhfəsini verəcək. Türkiyədə yerli idarəetmə orqanlarına ötən gün keçirilən seçkilərin ilkin nəticələri bəlli olub. Səslərin 99%-nin nəticələrinə əsasən ölkə üzrə Cumhuriyyət Xalq Partiyası qalib gəlib. Prezident Rəcəb Tayyip Erdoğan bu nəticəni Türkiyədə demokratiyanın qələbəsi kimi qiymətləndirib. Bu qarar
Ölkə üzrə ümumi seçki qutularının 99,81% açılıb. Nəticələrə əsasən Cumhuriyyət Xalq Partiyası 37,71% səslə irəlidədir. Hakim Ədalət və İnkişaf Partiyası 35,53% səslə ikinci, Yenidən Rifah Partiyası 6,19% ilə üçüncü yerdədir. Səslərin 5,65%-ni DEM Partiyası, 4,98%-ni isə Milliyyətçi Hərəkət Partiyası toplayıb. Bu dəfə də əsas böyük şəhərlərdə yerli idarə etməyə Cumhuriyyət Xalq Partiyası sahiblənib. Paytaxt Ankara'da Mansur Yavaş 60,29%, İstanbul'da Əkrəm İmamoğlu 51,5%, İzmir'də isə Cemil Tugay 48,90% səslə bələdiyyə başçısı postuna yerləniblər. Ümumilikdə ölkə üzrə CHP 35, Ədalət və İnkişaf Partiyası isə 24 şəhərdə bələdiyyə başçısı vəzifəsini qazanıb. Hakim partiyanın 2023-cü ilin fevralında baş verən zəlzələ nəticəsində dağılmış Cənub-Şərq bölgələrində, xüsusilə Kahramanmaraş və Qaziantep şəhərlərində uğur qazanması diqqət çəkib. Türkiyə lideri Rəcəb Tayyip Erdoğan Ankara'da yerli idarə etmə orqanlarına keçirilən seçkilərin nəticələri ilə bağlı çıxış edib. Hakim Ədalət və İnkişaf Partiyasının mərkəzi qərargahından vətəndaşlara səslənən Erdoğan, azad iradəsini ifadə edən, seçkilərdə fəaliyyət göstərən hər bir vətəndaşa təşəkkürünü bildirib. Partiyası qələbə qazanmasa da o, bələdiyyə seçkilərindəki nəticəni demokratiyanın təzahürü kimi qiymətləndirib. Kardeşlerim, 31 Mart mahalli idareler seçimlerini demokrasimize yakışır bir olgunlukla hamdolsun tamamladık. Münferit bazı vakalar haricinde seçim atmosferine gölge düşürecek müessif hiçbir hadise yaşanmadı. Vatandaşlarımızın sağduyusu, güvenlik güçlerimizin fedakarlıkları sayesinde Türk demokrasisi rüştünü bir kez daha ispat etmiş oldu. Burada öncelikle bir hususu ifade etmek durumundayım. Seçimler bildiğiniz gibi demokrasilerin en kritik günleridir. Milletin iradesi sandıkta tecelli eder. Millet sözünü sandık yoluyla söyler. Millet siyasetçiye mesajını sandık vasıtasıyla iletir. Millet uyarısını ve takdirini sandık aracılığıyla ifade eder. Milletin kararının hiçbir baskıyla, dayatmayla, yönlendirmeyle karşılaşmadan sandıkta tebarüz etmesi demokrasimiz için başlı başına büyük bir kazançtır. Biz de partimizin organlarında 31 Mart seçimlerinin neticelerini açık yüreklilikle değerlendireceğiz. Öz eleştirimizi cesaretle yapacağız. Henüz kesinleşmemiş olmakla birlikte sandık sonuçları bize ülkemiz genelinde mahalli idarelerde irtifa kaybı yaşadığımızı gösteriyor. Elbette yerel bazda yaşanan bu gerilemenin sebeplerini ayrıca masaya yatıracağız. Xatırladaq ki, Türkiyədə martın 31-də keçirilən bələdiyyə seçkilərində ümumilikdə 34 siyasi partiya və müstəqil namizədlər böyük şəhər, şəhər və rayon bələdiyyə sədrliyi eləcə də məhəllə muxtarlığı üçün yarışıblar. Mərkəzi Seçki Komissiyası səsvermənin problemsiz başa çatdığını açıqlayıb. Bu dəfəki seçkilərdə bəzi ilklər də yaşanıb. Cumhuriyyət Xalq Partiyası son 47 ildə ilk dəfə seçkidə qalib olub. Seçki marafonunu ikinci yerdə başa vuran Hakim Ədalət və İnkişaf Partiyası isə 2001-ci ildən bu yana 18 seçkidə ilk dəfə məğlub olub. Yenidən Rifah Partiyası da ilk dəfə girdiyi bələdiyyə seçkilərində aldığı səs nisbətinə görə üçüncü olub. Dilnavaz Məmmədova, Rəşidə Zülfüqarova, ASTV Xəbər. İstanbul'da terror hücumuna cəhdin qarşısı alınıb, şəhərin mərkəzində terror aktı planlaşdıran iki IŞİD üzvü saxlanılıb. Biri qadın olmaqla Tacikistan və Qırğızistan əsilli iki nəfər jandarm və polis geyimində yaxalanıb. Təhlükəsizlik qüvvələri Pendikdə bir evin zirzəmisində terrorçuların gizləndiyi barədə məlumat əldə edib, əməliyyat zamanı polis və jandarm geyimləri, silahlar və əməliyyat təlimatları aşkar edilib. Daha əvvəl Türkiyə xüsusi xidmət orqanları 21 əyalətdə 4 gün ərzində həyata keçirilən əməliyyatlar çərçivəsində IŞİD terror qruplaşması ilə əlaqədə şübhəli bilinən 51 nəfəri saxlayıb.
Refaha daxil olmadan və Həmasın oradakı batalyonlarını məhv etmədən qələbə qazanmaq mümkün deyil. İsrailin baş naziri bu açıqlaması ilə Refahda əməliyyat keçirməkdə qərarlı olduqlarına bir daha diqqət çəkib. ABŞ-nin isə Refahdakı əməliyyata alternativ təklifləri var. Bu arada İsrail ordusu 2 həftə boyunca əməliyyat həyata keçirdiyi Əl-Şifa xəstəxanasını tərk edib. İsrail hərbçiləri Qəzzanın şimalında yerləşən Əl-Şifa xəstəxanasında hərbi əməliyyatı başa çatdırıblar. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Açıqlamada deyilir ki, İsrail müdafiə qüvvələri və təhlükəsizlik xidmətinin bölmələri dəqiq əməliyyatı bitirərək xəstəxananın ərazisini tərk edib. Qeyd olunur ki, döyüşlər zamanı terrorçular zərərsizləşdirilib, çox sayda silah, sursat və kəşfiyyat sənədi aşkar edilib, mülki şəxslərə ziyan vurulmasının qarşısı alınıb. Martın 31-də keçirdiyi mətbuat konferansında İsrailin baş naziri Benjamin Netanyahu da Əl-Şifada həyata keçirilmiş əməliyyatdan danışıb. Tibb kompleksinin Həmasın əsas qərargahına çevrildiyini bəyan edib. Əl-Şifa Həmasın mərkəzi terrorçu qərargahına çevrilib. Bizim qüvvələrimiz orada dəqiqliklə fəaliyyət göstərdilər. Onlar 200-dən çox terrorçunu öldürdülər. Onların arasında yüksək rütbəli komandirlər də var. Netanyahu Refah şəhərində planlaşdırılan əməliyyatdan da danışıb. Baş nazir bu məsələdə israrlı olduqlarını bir daha bəyan edib. Biz Refaha daxil olub Həmasın oradakı batalyonlarını məhv edəcəyik. Bunun isə sadə bir səbəbi var. Refaha daxil olmadan və Həmasın oradakı batalyonlarını məhv etmədən qələbə qazanmaq mümkün deyil. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatları Refahda planlaşdırılan geniş miqyaslı hərbi əməliyyata alternativ təkliflər irəli sürüb. Axios saytının yaydığı məlumata görə bu təkliflər aprelin 1-də Amerika Birləşmiş Ştatları və İsrail rəsmilərinin onlayn formatda görüşündə müzakirə olunacaq. Fərdə Abbasova, ATV xəbər. Qəzzadakı müharibəyə görə İsrailin özündə hökumətə qarşı etirazlar davam edir. Təl-Əvivin ardınca Qüdsdə İsrail vətəndaşları Benjamin Netanyahu administrasiyası əleyhinə yürüş keçiriblər. Hökumətin istefasını tələb edən etirazçılar yollarda tonqal qalayaraq nəqliyyatın hərəkətinə mane olublar. Polis aksiyanı dağıtmaq üçün su şırnağından istifadə edib. Qüdsdəki Meyaşiyarim qəsəbəsində isə adları ordunun ehtiyat qüvvələrində olan vətəndaşlarla ultra-ortodoks yahudilər arasında toqquşma baş verib, hərbi xidmət mükəlləfiyyətinin bərabər bölünməsini tələb edən etirazçılar ortodoks yahudilərin hərbi xidmətdən kənar tutulmasına qarşı çıxırlar. İsrailin oktyabrın 7-sindən indiyədək Həmasa qarşı davam etdirdiyi hərbi əməliyyatlarda 600-ə yaxın hərbçi həyatını itirib. Rusiya Ukraynaya antiterror tələbi ilə nota verib. Moskva bu yaxınlarda Minsk vasitəsilə qurulmuş kanaldan istifadə edərək Ukraynaya Rusiya ərazisində terror aktlarında iştirak edən bütün şəxslərin dərhal həbs və ekstradisiya edilməsi tələbini çıxardıb. Bu barədə TASS agentliyinə Rusiya Xarici İşlər Nazirliyindən məlumat verilib. Bir müddət əvvəl Xarici İşlər Nazirliyi bildirmişdi ki, Rusiya tərəfindən aparılan istintaq hərəkətləri Federasiya ərazisində bir neçə terror aktında, o cümlədən Krokus City Ola hücumda Ukrayna izinin olduğunu göstərir. Əfqanistanın cənub-şərqində güclü partlayış faciəyə səbəb olub. Qəzni vilayətində qeydə alınan hadisə nəticəsində 9 az yaşlı həlak olub. Həyatını itirənlər 5-10 yaşlı uşaqlardır. Əyalət rəsmilərinin sözlərinə görə az yaşlılar açıq ərazidə oynayan vaxt Sovet işğalından qalan minaya düşüblər. Əfqanistan ərazisi Sovet imperiyasının 1979-cu ildə başlayan 10 illik işğalı ardınca vətəndaş müharibəsi daha sonra Talibanın 20 il davam edən silahlı üsyanın nəticəsində minalar, partlamamış sursatlar, əl qumbaraları və mina atan mərmiləri ilə çirklənib. 2021-ci ildə Talibanın hakimiyyətə gəlməsindən sonra asayiş bərpa olunsa da, vaxtaşırı olaraq partlayışlar qeydə alınır. Ekvadorun Guayaquil şəhərində dinc insanlara qarşı terror hücumu olub. Polisin məlumatına görə silahlı şəxslər avtomobildən düşərək küçədə insanlara atəş açmağa başlayıblar. Hadisə nəticəsində 9 nəfər ölüb, 10 adam yaralanıb. Hücuma görə məsuliyyəti heç bir qruplaşma üzərinə götürməyib.
ABŞ diplomatlarını hədəf alan və müəmmalı nevroloji simptomlarla müşahidə olunan Havana sindromunun arxasında Rusiya ola bilər. Latviyada fəaliyyət göstərən Insider qəzeti bu barədə məlumat yayıb. Araşdırmalara əsasən Havana sindromunun simptomları üzə çıxan vaxt həmin ərazidə Rusiya hərbi kəşfiyyat xidmətinin əməkdaşları da olub. Hətta əməliyyatda iştirak edən kəşfiyyatçılar ölümcül olmayan akustik silah ərsəyə gətirdikləri üçün dövlət tərəfindən mükafat adlandırılıblar. Havana sindromunun əlamətləri arasında miqren, ürək bulanma, baş gicəllənmə və yaddaş itkisi kimi əlamətlər var. Rusiyanın Amur vilayətində 13 şaxtaçının axtarışları dayandırılıb, pioner mədəninin işçilərinin öldüyü təsdiqlənib, qazılmış quyular insanların ola biləcəyi bütün yerlərin su ilə dolduğunu, gil və buzla tıxandığını göstərib. Dağ kütləsinin yenidən çökməsi və daşqın təhlükəsi var deyə Amur Life nəşrinin yaydığı rəsmi məlumatda deyilir. Xatırladaq ki, martın 18-də pioner mədəninin çökməsi nəticəsində 13 nəfər dağıntılar altında qalıb, mədənin idarə edici direktoru Alexey Birikov iş zamanı təhlükəsizlik tələblərinin pozulması ittihamı ilə saxlanılıb. Pakistanda isə şiddətli leysan insan tələfatı və dağıntılara səbəb olub. Xeybər Paxtunxva vilayətində qeydə alınan daşqın və torpaq sürüşmələrində 8 az yaşlı olmaqla azı 10 nəfər həlak olub, bir o qədər adam da xəsarət alıb. Bölgədə onlarla ev dağılıb, nəqliyyatın hərəkətində problemlər yaranıb, sel nəticəsində kənd təsərrüfatına da ciddi ziyan dəyib. Meteorologiya xidməti leysanın qarşıdakı sutka ərzində davam edəcəyi ilə bağlı əhaliyə xəbərdarlıq edib. Bərdədə fərdi yaşayış evində yanğın olub, hadisə rayonun Qaradağlı kəndindəki 2 mərtəbəli 8 otaqlı evdə qeydə alınıb. Əraziyə dərhal yanğından mühafizə qüvvələri və texnika cəlb olunub. Yanğının qarşısı alınıb, alov söndürülüb. Hadisə nəticəsində biri az yaşlı olmaqla 2 nəfər xilas olunaraq təhvil verilib. 5 yaşlı oğlan isə Bərdə xəstəxanasında dünyasını dəyişib. Padiyez qapısını çatdıq qapıya, padiyez qapısını açdıq, alop bizi vurdu. Fırlandı arxaya bu 3 nəfərlə. Orada pləkan var, dəmir pləkan. Pləkanı çəkdik, bəri girdik içərdən, arvatından uşağı çıxartdıq, 40-lı uşağı da yenidir yaşağı. Çox təəssüf ki, o yekanı xilas eləyə bilmədik. Ölkənin bir sıra tibb müəssisələrində nöqsanlar aşkarlanıb. Bu barədə insan haqları üzrə müvəkkil Səbinə Əliyeva bildirib. Ombudsman ölkəmizdə psixi sağlamlıq sistemindəki çatışmazlıqların aradan qaldırılması üçün aparılan araşdırmalar barədə də məlumat verib. Psixiatriya müəssisələrində pasientlərin növbə gözləməsində sıxlıq yaşanır. Buna səbəb bir psixiatriya xəstəxanasının mövcudluğu, həmçinin bir nömrəli Respublika psixiatriya xəstəxanasının paytaxtla yanaşı, Respublikanın digər bölgələrindən də xəstələri qəbul etməsi həmin tip müəssisələrində problemin yaranmasına səbəb olur. Aparılan təhlillər onu göstərir ki, həm paytaxtda, həm də bölgələrdə ixtisaslaşmış psixiatriya xidməti göstərə biləcək kadrların çatışmamazlığı problemi də mövcuddur. Xüsusilə dövlət xəstəxanalarında əmək haqqının aşağı olması səbəbindən psixiatr azlığı müşahidə olunmaqdadır. Yeri gəlmişkən, konkret sahə üzrə ixtisaslaşmış psixiatrlarla yanaşı, hərbi, uşaq psixiatrlarına da ehtiyacın olduğunu vurgulamaq lazımdır. Psixiatriya sahəsində qanunvericiliyin təkmilləşdirilməsi və keyfiyyətli psixi yardımın göstərilməsi də gündəmdədir. Bu istiqamətlə təkliflər planı hazırlanaraq Milli Məclisə təqdim olunacaq. Bundan başqa, Azərbaycanda həkimlərin və pasientlərin hüquqlarını qoruyacaq yeni qanun layihəsi də hazırlanır. Şahnun Qasımova, Xalid Əliyev, Ayşən Cümşudova, ASTV Xəbər. Hazırda ölkədə 2 böyük narkoloji xəstəxananın inşası davam etdirilir. Bu barədə Səhiyyə Naziri Teymur Musayev Azərbaycanda psixi sağlamlıq və psixi xəstəliklərdən əziyyət çəkən şəxslərin hüquqları mövzusunda keçirilən dərmi masada deyib. Hal-hazırda 2 böyük narkoloji xəstəxananın inşası gedir. Biri 350 çarpaylıq, biri də 250 çarpaylıq. Yəni düşünürəm ki, həmin müəssisələr ölkəmizdə bu sahəyə aid çarpayı fondunun artılmasına gətirməklə yanaşı göstərilən narkoloji xidmətin keyfiyyətinə öz təsirini göstərəcək.
Vətən müharibəsi ilə azad etdiyimiz əzəli torpaqlarımızda indi həyat yenidən qurulur. Bu torpaqların əsl sahibləri doğma yurdlarına qovuşduqca bu torpaqlar da yenidən canlanır. Dağlar gözəli Laçında 30 illik fasilədən sonra inkişaf və intibah dövrünü yaşayır. İndi Laçına qayıdan hər bir sakinin tək hədəfi var. Yeni yaradılan iş yerlərində çalışaraq Laçının dirçəlişində şəxsən iştirak etməkdir. Laçında illər əvvəlki həyata qayıdış müstəvisində yaradılan dayanaqlı iş yerlərindən biri də istixanalardır. Fərqli tərəvəzlərin, dekorativ güllərin, yaşıllıq üçün ağacların və fərqli növdə balıqların yetişdirildiyi istixanalar artıq 2 ildir ki fəaliyyətdədir. Bu aqrar istehsal müəssisələrində 30-a yaxın Laçın sakini də daimi işlə təmin olunub. Laçın sakini Elnur Musayevin çalışdığı hissədə həm balıq yetişdirilir, həm də fərqli çeşiddə göyərti və tərəvəz bitkiləri. Maraqlı məqam da odur ki, balıqları və yetişdirilən bitkiləri eyni sistem idarə edir. Bizdəki yani fərqliliyi ondan ibarətdir ki, burada yani bizdə tək orada indi gördüyünüz kimi balıq sularından, balıqların gübrələrindən biz burada bitkilərə veririk. O balıqların gübrəsindən bitkilər başlayır inkişaf eləməyə. Yani burada itkiyə heç nə getmir. Sistem bir dəfə dolur. O sistem eyni vaxtda balıqlardan gəlir, bitkilərdən filtrlərə gedir və təmizlənir. Həm suya qənaət eləmiş oluruq, həm də ki, meyvə tərəvəz yetişdirmiş oluruq. Ötən məhsul ili ən çox yetişdirilən məhsul kahı olub. Bu il isə hədəflər dəyişib. Ötən ildən fərqli olaraq bu il Laçında olan istilikxanalarda əsas becərilən tərəvəzlərdir. Yəni, tərəvəzlərə daha çox üstünlük verilir. Demək olar ki, istilikxanalarda tərəvəzin bütün növləri becərilir. Hazırda Laçında təsərrüfat əsasən tərəvəzçilik üzərində qurulub. Pomidor, xiyar, badımcan, acı və şirin biberlər, o cümlədən bütün növ göyərtilər becərilir. Bununla paralel olaraq, ekoloji terora məruz qalan Laçın şəhərində yeni yaşıllıqlar üçün tinklər də yetişdirilir. Ermənilərin dağıtdığı bütün məhv elədiyi ağaclar, hansı ki yol kənarında, meşələrdə, biz orada yenidən əkin aparılması üçün toxum vasitəsi ilə yetişdirilmiş. Artıq bir ildir, gördüyünüz bu Eldar şamlarıdır, sonra bir çox həmişə yaşlı ağaclarımız var. Onlardan məsəl üçün yetişdirmişik ki, indi gələcəkdə bütün ağac əkimi kampaniyası keçirilən vaxtı bütün ərazilər əkilsin. Ən maraqlı məqam odur ki, Laçın istixanalarında ekzotik tərəvəzlərin də yetişdirilməsinə başlanılır. Ekzotik meyvələrdən orada məsəl üçün çələyə bənzər qardalı növü var. Sonra həmişə sarı rəngdə olan pomidorumuz var. Biraz fərqli görkəmi var onların. Biraz da dadı da fərqli olur. İndi o Laçında bitdiyinə görə, yəni Laçında indi əkilincə, onun dadı bir başqa olur. Bitki və tərəvəzlərin satışı əvvəlcə yalnız Laçında reallaşdırılsa da, artıq yeni və böyük satış məntəqələri müəyyənləşdirilib. Bu il düşünürük ki, Şuşaya, Xankəndinə və o biri işğaldan azad olunmuş rayonlara Allah qoysa mallarımızı aparaq, onların bazarında malımızı təqdim eləyək və çox sevincisiylə yəni bunu bildirmək istəyirəm. Bizim üçün çox böyük fərəhdir. Bu işi görmək və işğaldan azad olunmuş rayonlarımızı aparıb bu mallarımızı insanlara təqdim eləmək. Qarabağın incilərindən olan Laçına həyat qayıdır. İstər yaşayış məntəqələri, istər təsərrüfat abadlaşır. Qeyd edək ki, böyük qayıdış çərçivəsində indiyədək Laçın şəhərinə 472, Zabux kəndinə isə 215 ailə köçürülüb. Elnur Tofiq, Elmin İsfəndiyarov, Elnur Orucov, ASTV Xəbər. Hadisələrin inkişafını bizimlə ASTV Xəbərlə izləyin. Növbəti buraxılışlarda görüşürük, özünüzü qoruyun.